Salam hörmətli müəllimlər və tələbələr. Bizim bugünkü tədbirimiz ümummilli liderimiz Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü və 9 may qələbə günü münasibətlə keçirilir. İlk öncə tədbiri açıq elan edirəm, dövlət himnini səsləndirək. Tərbiyə işləri üzrə direktor müavini Şahmurad müəllimə. Buyurun Şahmurad müəllim. Salam hörmətli müəllimlər, əziz tələbələr. Bugünkü tədbirimiz Oktay müəllimin dediyi kimi Ulu Azərbaycan xalqının ümumi lideri Ulu Öndərimiz Heydər Əliyev anadan olmasının 98-ci il dönümü ilə əlaqədar və 9 may qələbə günü Faşist Almaniyası üzərində qələbə ilə bağlı bugünkü iclasımız gündəmdədir. İclasda Ulu Öndərin Azərbaycan xalqının ümumi lideri Ulu Öndərin haqqında kollecimizin müəlliməsi hörmətli Səidə xanım çıxış edəcək. Faşizm üzərində qələbə ilə bağlı da kollecimizin ziyalısı, alimi, tarix üzrə elmlər doktoru, hörmətli hakim müəllim danışacaq. Ona görə mən qısa icazə verərdiniz, qısa mən məlumat verərdim və iclasımız bu axarda və bizim hörmətli əziz tələbələrimiz də yəqin ki, bugünkü bugünlə bağlı öz sözlərini, öz töhfələrini verəcək. Deməli, Azərbaycan xalqının ümummilli lideri, müstəqil Azərbaycan dövlətinin banisi Ulu Öndərimiz Heydər Əliyev 1923-cü ildə məhz may ayının 10-da Azərbaycanın gözəl göşələrindən olan Naxçıvan Muxtar Respublikasında dünyaya göz açmışdır. Ulu Öndərimiz 1939-cu ildə Naxçıvan Pedagoji Kollecini bitirmiş. Bundan sonra indiki Neft Akademiyasında Memarlıq fakültəsinə daxil olmuş və 41-ci il Böyük Vətən müharibəsinin başlanması ilə əlaqədar olaraq o təhsilini yarımçıq qoymuş və Naxçıvan Muxtar
1944-cü ildə dövlət təhlükəsizliyi orqanlarına işə qəbul olunmuşdur. Ulu öndərimiz dövlət təhlükəsizliyi xidmətində 1964-cü ildə dövlət təhlükəsizlik komitəsində müavin vəzifəsinə, 67-ci ildə isə dövlət təhlükəsizlik komitəsinin sədr vəzifəsinə də çalışmışdır və həmin o dövlət təhlükəsizlik xidmətinin işləyən dövrdə indiki Sankt-Peterburq Leningrad şəhərində xüsusi ali təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetini, indiki Bakı Dövlət Universitetinin tarix fakültəsini bitirmişdir. Heydər Əliyev 1982-ci ildə Moskvaya, o vaxt Sovet və Komünist Partiyası Mərkəz Komitəsinin siyasi üzvü və SSR Nazirlər Sovetinin birinci müavini vəzifəsinə təqdim olunmuşdur və 5 il müddətində SSR-nin rəhbərlərindən biri olmuşdur. Ulu öndərimiz Heydər Əliyev istər birinci dövr Azərbaycan hakimiyyəti dövründə, istərsə də ikinci dövr, yəni müstəqillik dövründən sonra Azərbaycana layiqincə, Azərbaycan xalqına öz töhfəsini verib. O ömrünü şam kimi Azərbaycan dövləti üçün, Azərbaycan milləti üçün, Azərbaycan xalqı üçün, Azərbaycan gəncliyi üçün ulu öndərimiz şam kimi ərimişdir. Hələ Sovetlər dönəmi olsun, bizim Azərbaycanımız Bakı şəhəri, cümlədən, sənaye şəhərində olsun, vaid Gəncə olsun, hər bir Heydər Əliyevin ulu öndərinin izi var. Azərbaycanın çiçəklənməsində Heydər Əliyev heç vaxt öz əməyini əsirgəməmiş, öz bacarığı, səriştəsi, fəlsəfəsi ilə Azərbaycan xalqının daimi sədaqətlə xidmət etmişdir. Və istər Moskva dövründə də o vaxt 1987-ci ildə o vaxtki SSR rəhbərinin siyasətinə qarşı Heydər Əliyev öz iradını bildirmiş və Komünist Partiyasından və SSR Nazirlər Sovetinin birinci müavini vəzifəsindən istifa vermiş. Həmin dövrlərdə 1990-cı ildə Qırmızı İmperiya Azərbaycan xalqına qarşı, Azərbaycan xalqının azadlıq mücadiləsinə qarşı, Azərbaycan xalqına qarşı təxribat qırğın törətdi. Vəs həmin dövrdə yenə də ulu öndər öz ailəsi ilə birlikdə öz həyatını, həyatı təhlükəsizliyini təhlükə ataraq Azərbaycanın Moskva nümayəndəliyinə gəldi. Halbuki o vaxt 20 yanvar hadisələrindən sonra Azərbaycanda mətbuat da məhdudiyyət qoymuşdu. Azərbaycanın radio televiziyası partladılmışdı. Azərbaycan haqq səsini dünyaya çatdırmaq mümkün deyildi. Məhz ulu öndər Azərbaycan nümayəndəliyinə gələrək bütün dünyaya bəli, səs saldı ki, bəs mənim xalqıma qarşı Azərbaycanın paytaxtı Bakı şəhərində qətliyan törədib, Qırmızı İmperiya ordusu dinc əhalini tırtıllar altında, o vaxt bilirsiniz ki, 20 yanvar hadisəsi 90-cı ildə oldu. Ondan sonra Heydər Əliyev Azərbaycana gəldi, Bakı şəhərinə gəldi. O vaxt Azərbaycana rəhbərlik eləyən Moskvanın başçıları ulu öndərə Heydər Əliyevə imkan vermədilər, Bakı şəhərində yaşasın. Onu məcbur elədilər ki, Bakı şəhərindən çıxıb və Heydər Əliyev səhərlərə bax, Naxçıvana doğulduğu vətənə və Naxçıvan əhalisi əli ilə qarşıladılar və 1991-92 illərdə ulu öndərimiz Naxçıvan Ali Sovetinin sədri, o cümlədən də Azərbaycan Ali Sovet sədrinin birinci maaşı. Həmin dövrlərdə də ulu öndərimiz hamımızın, biz orta nəslinin yadındadır ki, Ali Sovetinin ona gəlirdi. O vaxt bəzi üzvlərdən bizim rəhbərlər Azərbaycan Komünist Partiyasının, yəni Moskvanın əlaltıları, onun
heç də razı deyillər. Onun üçün əngəllər törədiklər. Buna baxmayaraq Heydər Əliyev dayanıbdır. Heydər Əliyev deyildir. Heydər Əliyev fəsadəsi. Hər olduğu kimi hər dövrdə öz sözünü deyildir. Və ondan sonra hamımızın yadımızdadır ki, Azərbaycanda anarxiya, xaos başladı. Azərbaycanda tez-tez hakimiyyət dəyişirdi. Azərbaycan xalqı rəzalət içində, səfalət içində yaşamağa başlayırdı. Azərbaycan torpaqlarına qarşı mənfur düşmənlərimiz bəli, hücumlar törətdi. Hələ Topana meşəsindən başladı ki, bu Qarabağ münaqişəsi başladı. Nə ki, neçə Heydər Əliyev hakimiyyətli idi. Həm Azərbaycanda olsun, həm SSR miqyasında olsun rəhbərlərindən biri idi ki, bizim mənfur düşmənlərimiz bu məsələni qaldıra bilmirdi. Çünki Heydər Əliyev hər an onların qarşısında səs çəkirdilər. Heydər Əliyev fəlsəfəsi, Heydər Əliyev zəkası. Bunlar istifadə edərək erməni daşınaqları, əlbəttə ki, Qırmızı İmperiyanın rəhbəri Qarbaçovun dəstəyi ilə Qarabağda Azərbaycan torpaqlarına qarşı torpaq iddiasında oldular. Bəli, bir-bir torpaqlarımız, Azərbaycanda da xaos yarandı. O cümlədən Azərbaycanda Müsavat Xalq Cəbhəsi hakimiyyətə gəldi 92-ci illərdə. Və Azərbaycanda vətəndaş müharibəsi yarandı. Yəni, Azərbaycan bölünürdü, xanlıqlara bölünürdü, regionlara bölünürdü. Bir yandan bilirsiniz ki, Bakıda, Gəncədə qırğın törəndi və Azərbaycan xalqı yeşdilliklə o cümlədən ziyalıları Naxçıvana üst tutdu. Ulu Öndərə xaişlə, minnətlə, bəli, Ulu Öndəri Bakıya dəvət edirlər ki, bəs dedi Azərbaycanı bu xaosdan, bu rəzalətdən ancaq Heydər Əliyev səkası, Heydər Əliyev fəlsəfəsi, Heydər Əliyev siyasəti qurtarır. Və Heydər Ulu Öndərimiz də o dövrlərdə olduğu kimi hər an xalqının dərdində, həmişə onun belə dəstəkdir. Və xalqın bu işini, xaişini, minnətini qəbul elədi. Ulu Öndərimiz Bakıya gəldi və Bakıda Ulu Öndər xalq coşku ilə qarşıladı, minnətlə qarşıladı. Əlbəttə ki, o da xalqın, ziyalıların sözünü yerə salmadı və Bakıya gəldi. Xalq yetinliklə Heydər Əliyevi o vaxt Azərbaycan Ali Sovetinə sədr seçildi. Buna baxmayaraq ki, Heydər Əliyev Gəncədə qırğın törənmişdi Azərbaycan xalqına qarşı, orduya qarşı, bilirsiniz, xaos bəri. Heydər Əliyev Gəncəyə getdi, orada yerində tanış oldu Azərbaycan xalqının dinlədi, Gəncə cəmaatını dinlədi və gəldi həqiqətən də Ali Sovetdə də öz sözünü dedi Azərbaycan xalqına qarşı. Bəli, iki tirəli idi, ordu yox idi, hərə bir dəstə düzəltmişdi Azərbaycan Bakıda. Bunu orta nəsrin nümayəndələri yaxşı bilir. Çörək növbəsi var idi, insanlara hücumlar olunurdu. İnsanlar, bəli, bunun qarşısını yalnız Heydər Əliyev zəkkəsi aldı və hakimiyyətə gələndən sonra Ulu Öndərimiz 1993-cü ildə prezident seçkilərində yeşdirilmişlə xalqına dəstək verdi və bundan sonra 94-cü də Ulu Öndərimiz bəli, müharibədə bir-bir torpaqlar gedirdi, atəşkəs elan elədi. Çünki bizim nə ordumuz var idi, bir-bir də Azərbaycan torpaqları, erməni vandalları, əlbəttə ki, Qırmızı İmperiyanın dəstəyi ilə Azərbaycanın gözəl gülşələri Qarabağa bir-bir gedirdi. Və atəşkəs elan elədi Ulu Öndərimiz, bəli, bizim şəhidlərimiz gəlirdi, bizim buralarımız, bəli, həm torpağımız gedirdi, həm də bunun qarşısını yalnız Heydər Əliyev zəkat aldı. Yəni, bilirsiniz, bizi bəzən, ölməsi gəlir, sizlərə ait istəyirsiniz, dərk eləməlisiniz, çünki siz gələcəkdə istəyirsiniz. Bəzən bir ailəsini, ailə də kiçik dövlətdir, idarə eləməyən bizdən uraqdır, bizim istəyir. Müxalifət olsun, istəyir. Bunlar ali idarə elə bilməyənlər bəzən görürsən ki, Ulu Öndər Heydər Əliyevin şəxsiyyətinə qiymət verir onun danışmaqda. Əlbəttə ki, bu istər-istəməz bizdən Azərbaycan xalqının milli mentaliteti var, böyük hürməti var. Bəli, bu şəxs, bu şəxsiyyət ömrünü Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün, Azərbaycan gəncliyi üçün, hələ istər Sovet dönəmi olsun, o gənclərə inan verirdi, gəncləri SSR-nin yüksək ali məktəblərində göndərirdi, zəmirliyirdi, orada gedib təhsil alırdılar və gəlirdilər Azərbaycana, yararlı olurdular, xidmət edirdilər, öz tövsiyələrini verirdilər. Bəli, istər mədəniyyət sahəsi olsun, istər incə sənət sahəsi olsun. Hər bir sahədə Heydər Əliyevin, yəni Bakının bax bu günü də məhz
o sarayların tikilir, o binaların tikilmesi o önderin adından bağlıdır. O xalqına sədaqətlə xidmət edir, ulu öndər və iki dəfə Azərbaycan xalqı onu prezidentliyə yüksək səslə Heydər Əliyevdən başqa əlbəttə ki, bir də bir şey deyim, dünyada 200-ə yaxın dövlət var, əziz gənclər, əziz tələbələr. 200-ə yaxın dövlət var, hamısının rəhbəri də var, prezidenti var. Ancaq sayma, adına sayma olar bir neçə dövlətdir ki, bunların rəhbəri ulu sevgisini qazanır. Xalq liderinə ulu öndərə çevrilir. Bir şey də deyim ki, cənab prezidentimiz özünüz bilirsiniz ki, Şuşa ilə Kakras 8 mayda ermənilərə süqut təslim olmuşdu. Və cənab prezident də bizim bu müzəffər qələbəmizdən sonra o Şuşaya getdi və dedi ki, Şuşa gözün aydın olsun ki, və mən də çox xoşbəxt bir prezidentəm ki, ulu öndər Heydər Əliyevin vəsiyyətini yerinə yetirdim. Yəni Azərbaycanın mədəniyyət beşiyi Şuşanı bəli. İlham Əliyev, Ali Başkandan, komandanımızın o dəmir yumruğu dediyi də bizim bəli, Azərbaycan əskərləri İlham Əliyev etdiyi vəsiyyəti yerinə yetirdi. Bundan böyük xoşbəxtlik olarmı? Bir xalq üçün, bir millət üçün. Bəli, Ulu Öndər gecəsini gündüzünə qatdı Qarabağla bağlı. Müxtəlif görüşlər, müxtəlif kontraktlar. Yəni Azərbaycan xalqı üçün, rivahı üçün əlindən gələn elədi. Və çox sağ olsun ki, İlham Əliyev də bu günə qədər yüksək səviyyədə Azərbaycan. Bəli, bizim müharibəmizi, Qarabağımızı qaytardı. Biz boşluyuz. Ümumi o vaxt Azərbaycan əhalisinin sayı 3 milyon 400 min idi. Yəni 41-45-ci illərdə buna baxmayaraq Azərbaycan müharibəyə 681 min nəfər cəbhəyə yollayıb. 681 min nəfər, onlardan 10 min nəfəri qadın olur. Fikir verin. Bax, SSRİ dövründə Sovetlər bütün xalqlar müharibəyə qatılırdı. Bir şey də deyim ki, indiki Ermənistan dediyimiz, yəni Azərbaycan torpaqlarında yaratdığımız Ermənistan Respublikasından müharibəyə qatılan, yəni 41-45-ci il Böyük Vətən müharibəsinə qatılan əsgərlərin əksəriyyəti orada yaşayan bizim Azərbaycan soydaşlarımızdır. Yəni Azəri türkləridir. Bəli, ermənilər də burada, özünüz bilirsiniz ki, ermənilərdə Nijdi Karagin deyildi, getdi faşist Almaniyasına, indi ona heykəl qoyublar. Bəli, orada da Sovet xalqına, Sovet millətlərinə xəyanət elədi bizim Bakudaşına partiyalar ermənilər. Bəli, Ermənistandan da Böyük Vətən müharibəsi yollananın əsəriyyəti Azərbaycan türkləridir, orada məskunlaşmış türkləridir. O cümlədən, yəni Azərbaycandan 681 min nəfər müharibəyə, onun da 10 min qadın idi. Azərbaycanda 10 min, 15 min tibb bacısı o müharibə dövründə 750 rabitəsi, 3 min sürücü hazırlanmışdı. Müharibə həmçinin bizim snayper qadınlarımız, bilirsəm deyir, Aslanın erkəyə dişi olmaz. O vaxt müharibə dövründədir. Məhz Ziba Qəniyev adında bizim snayper qadınımız, zenitçi Almaz İbrahimova, partizan Aliyyə Rüstəmbəyova, dəniz gəmsi kapitanı Şövkət Səlimova. Gör nə qədər. O cümlədən də hətta General Jukov, məşhur general buyurur ki, məhz Azərbaycan neftçiləri olmasaydı, belə asan qələbə qazanmaq olmazdı. Azərbaycan 75 milyon ton neft, yəni həqiqdə faşist Almaniyasını Qafqaza hücum eləməkdən məqsədi odur ki, Azərbaycan neftini ələ keçirsin. Bəli, ona görə Azərbaycan bizim soydaşlarımız bütün müharibələrdə, o Avropanın, Şərq Avropanın, Pirbaltikanın, Leningradın, Stalingradın vuruşmasında yaxından iştirak edib, partizan dəstələrinə rəhbərlik edib. Bəli, öz töhfəsini verib. Azərbaycan xalqı Sovet dövründə 41-45-ci ildə öz tövbə, istər neft sahəsində olsun, hər şey cəbhə üçün, hər şey millət üçün şüar altında cəbhəyə yardım edib Azərbaycan xalqı. Mənim çıxışım bu qədərdir. İndi isə mən xahiş edirəm ki, sözü verək, bizim görkəm, bizim kollecimizdə Tarix müəllimi Səidə müəllimə. Səidə müəllimə də vaxtıda mən bir şey deyim, çox sağ olsun ki, bizim bütün tədbirlərdə yaxından iştirak edir. Bir tarixçi kimi öz sözünü deyir. Elə də hakim müəllim, bizim hakim müəllim qurur mənbəyimizdir ki, rabitə kollecdə
tarix elmləri doktorudur. Həqiqətən də hakim müəllimdir. Sağ olsun. İndi məmnuniyyətlə mən sözü Səidə xanıma verirəm və xahiş edirəm qulaq asın. Salam, hörmətli müəllimlər, hörmətli tələbələr. İlk öncə Şah Murad müəllim sizə və başda Bəxtiyar müəllimə minnətdarlığımı bildirirəm ki, belə bir tədbirdə mənə çıxış etməyə şərait yaratmışsınız. Və tədbirimə çıxışıma başlamamışdan öncə, Azərbaycanda bugünkü tarixi hadisə ilə bağlı danışmaq istəyirəm, məlumatlandırmaq istəyirəm sizi. Bilirik ki, 1992-ci il 8 may tarixi Azərbaycanda Şuşanın işğal tarixi kimi hər zaman qeyd olunmuşdur. Amma xoşbəxtlikdən 2020-ci il 8 noyabr tarixində biz Şuşada zəfər çaldıq. Azərbaycan şanlı ordusu başda Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə biz Şuşamızı azad etdik. Şuşamız azaddır. Xarı bülbülümüz azaddır. Artıq xarı bülbülümüz öz insanına qovuşmuşdur. Və bunu bir fəxrlə Azərbaycan vətəndaşı olaraq qeyd etmək istəyirəm və bugünkü günümüzün, yəni 8 may tarixində məhz bugünlə bağlı olduğunu bir daha qeyd etmək istədim. Və gəldi çıxışımıza, bugün bilirik ki, biz Heydər Əliyevin 98 illik yubileyi münasibəti ilə tədbirimiz başlayacaq. Gəlin ilk öncə Heydər Əliyevin Azərbaycan SSR rəhbərliyini, eləcə də Azərbaycan Respublikasına rəhbərlik etdiyi dönəmlərdə etmiş olduqları haqqında danışaq. Yəni, Azərbaycan xalqı üçün, Azərbaycanın təhsili, Azərbaycanın mədəniyyəti, Azərbaycanın iqtisadiyyatı, təsərrüfatı üçün Heydər Əliyevin ölkəyə rəhbərlik etdiyi hər iki dönəmdə o məsələlərə işıq tutaq, aydınlıq gətirir. Bildiyimiz kimi, Heydər Əliyev 1923-cü ilin 10 may tarixində Naxçıvan şəhərində anadan olmuşdur. Heydər Əliyev ilk öncə Naxçıvan Pedagoji Texnikumuna qəbul olmuşdur 39-cu ildə və həmin texnikumu bitirdikdən sonra isə indiki Azərbaycan Dövlət Neft və Sənaye Universitetinə daxil olmuşdur. Həmin dönəmdə Sənaye İnstitutu adlandırılırdı. Sadəcə 1941-45-ci il müharibəsi başladığına görə Heydər Əliyev bu təhsil ocağını sonuna qədər başa çatdıra bilməmişdir. Daha sonra Heydər Əliyev öz təhsilini 1957-ci ildə Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin Qiyabi Fakültəsini bitirməklə yekunlaşdırmışdır. Heydər Əliyev demək olar 41-ci ildən ta ki ömrünün sonuna qədər Azərbaycanda müxtəlif rəhbər vəzifələrdə çalışmışdır və bu da onun uzaq gələnliyi ilə əlaqədar idi. Heydər Əliyev duhası, Heydər Əliyev zəkası, Heydər Əliyev natiqliyi əlbəttə ki, hər bir Azərbaycanlı üçün nümunə olmalıdır. Mən hər zaman qeyd edirəm ki, Heydər Əliyev elə gözəl bir natiqdir ki, o heç bir çıxışında heç bir başqa bir dilə məhsus ifadə istifadə etməmişdir. Belə ki, Heydər Əliyev rus dilini də çox gözəl bilirdi, amma heç vaxt çıxışlarında, əgər diqqət yetirsəniz, Heydər Əliyev bir kəlmə belə olsun rus dilində ifadə işlətməmişdir. Eləcə də rus dilində danışarkən heç vaxt Azərbaycan jarqonuna istifadə etməyib. Bu da Heydər Əliyevin natiqlik sənətinə dərin iliyə malik olması ilə bağlı idi. Heydər Əliyev 1969-cu il Azərbaycan Komünist Bolşevik Partiyasının rəhbərliyinin, Mərkəzi Komitəsinin rəhbərliyinə gətirildiyi dönəmdə artıq Azərbaycanda vəziyyət tamamilə qarışmışdı. Buna bu vəziyyətin qarışma səbəblərindən biri Azərbaycanda 1938-ci il may ayının 5-də verilən qərarla bağlı idi. Belə ki, 1938-ci il may ayının 5-də Ermənistanla sərhəddə olan ərazimizin 2000 hektar ərazinin ermənilərə həmişəlik verilməsi məsələsi müzakirə olunmuşdur. Və bu məsələyə 1969-cu il may ayının 7-sinə yenidən baxılmışdı və çox güman ki, həmin ərazi ermənilərə veriləcəkdir. Amma xoşbəxtlikdən bu hadisədən 2 ay keçməmiş Heydər Əliyev vəzifəyə gəlir və Heydər Əliyev həmin o 2000 hektar ərazinin ermənilərə verilməsinin qarşısını almışdı. Yəni o onun Azərbaycan rəhbərinə gəldiyi dönəmdə etmiş olduğu iş uğurlu addımlardan biri olmuşdur. Heydər Əliyev Azərbaycanda 69-cu ildən 82-ci ilə qədər, yəni Azərbaycan SSR-in rəhbərliyi etdiyi dönəmlərdə çox böyük işlər görmüşdür. Bizim istər mədəniyyətimizdə, istər iqtisadiyyatımızda, istər təsərrüfatımızda, sənayemizdə, təhsilimizdə çox böyük irəliləyişlər olmuşdur. Belə ki, Azərbaycanda 1971-ci ildə Azərbaycanda Cəmşid Naxçıvanski adına hərbi orta məktəb açılmışdır. Həmin hansı bu orta məktəb, hansı ki, bu gündə fəaliyyət göstərməkdədir. Bəs 44 günlük müharibə dönəmində də həmin məktəbin tələbələri, həmin məktəbi bitirənlər, məzunlar bugün Qarabağda qələbə qazandılar. Bizim Qarabağımızı özümüzə qaytardılar, Qarabağımızı azad etdilər. Və bu da 1971-ci ildə yaradılmış olan Cəmşid Naxçıvanski adına orta hərbi məktəbin tələbələrinin səyi nəticəsində olmuşdur.
1972-ci ildə Azərbaycan Elmi Akademiyasının Naxçıvanda elmi mərkəzi fəaliyyətə başlamışdır. Heydər Əliyevin bundan başqa Şuşa ilə bağlı, Kəlbəcər ilə bağlı verdiyi qərarlar da vardır. 1977-ci ildə Şuşa tarix memarlıq qoruğuna çevrilmişdir. Həmçinin Şuşa həmin dövrdə inkişaf etdirilmiş və Şuşada həmin dövrdə bir sıra mühüm tədbirlər də keçirilmişdir. 1977-ci ildə Ermənistan rəhbərliyi hər bərçlə, xüsusilə də Qiliqaryan kilsəsinin səyi nəticəsində Kəlbəcər torpaqlarının tamamilə boşaldılmasının və bu ərazidə yalnız yaylar kimi istifadə edilməsinə bağlı qərar qəbul edirlər və bunu da Sovet hökuməti qəbul etmişdir. Bu anda Heydər Əliyev Azərbaycan Elmi Akademiyasının nəzərdə fəaliyyət göstərən tarix institutunda göstəriş vermişdir və orada bir arayış hazırlatdırmışdır və həmin arayış əsasında Kəlbəcərin Azərbaycan əhalisinə məxsus olması və Kəlbəcərdə insanlar yaşaması üçün şəraitin olduğu haqqında məlumat verilmiş və Kəlbəcərlə bağlı tarixi faktlar orada qeyd olunmuşdur. Və bu tarixi qeydləri Heydər Əliyev həmin dövrdə SSRİ rəhbəri olan Leonid Brejnevə vermişdir və bununla da Leonid Brejnev bu arayışı qəbul etmiş və ermənilərin Kəlbəcərlə bağlı olan planların üstündən də xətt çəkilmişdir. Gördünüz mü, Heydər Əliyev hələ o dönəmdən Kəlbəcərin, Qarabağın Azərbaycan ərazisində qalmasına nail oldu. Heydər Əliyevin bundan başqa Azərbaycan mədəniyyətində ən böyük işlərindən biri 1977-ci ildə Şuşada, yəni Qarabağımızda 70 olduqlar. Eləcə də 1977-ci ildə Nizami irsinin qorunması ilə bağlı qərar qəbul edilmişdir. Həmçinin 1982-ci ildə Azərbaycanda pan-türkist ideyası, belə deyək də, damğası ilə ləkələnən, türkçülüyü təbliğ etməkdə ləkələnən Hüseyin Cavidin nəşinin İrkutsk vilayətindən Azərbaycana gətirilməsindən nail olmuş və qızı Turan xanımın da iştirakı ilə demək olar ki, bizim Hüseyin Cavidin cənazəsi, yəni cəsədinin qalıqları öz vətənində Naxçıvanda bastırılmışdır. Bundan başqa Heydər Əliyevin Azərbaycanda Molla Pənah Vaqifin yaradıcılığı ilə bağlı görmüş olduğu işlər vardır. Belə ki, 1980-81-ci illərdə Molla Pənah Vaqifin qəbri üzərində də məqbərə ucaldılmışdır. Bütün bu hamısı Azərbaycan mədəniyyətinə Heydər Əliyevin töhfəsini göstərirdi. Bundan başqa Heydər Əliyevin 1975-ci ildə Azərbaycanda məişət kondisionerləri zavodunda tikilməsi hadisəsi olmuşdur. Bundan əlavə 1979-cu ildə Ağdam Xan kəndi dəmir yolda istifadəyə verilmişdir. 1971-ci ildə Bakıya Kürdən su kəməri də çəkilmişdir və bu çəkinin başa çatılması da Bakının içməli su ilə təchizatını da tam olaraq təmin etmişdir. Və bundan əlavə Heydər Əliyevin Azərbaycan rəhbərlik etdiyi dövrdə Bakıda bir sıra yaşayış massivləri də salınmışdır. Ümumiyyətlə götürəndə Azərbaycan həmin dövrdə təsərrüfat sahəsində də irəliləyə çıxmışdır. Belə ki, Azərbaycanda həmin dövrlərdə pambıq istehsalı və bundan əlavə barama istehsalı və həmin anlardan belə desək, bu ölkədə birinci yerlər çıxmaqdaydı. Xüsusən də üzüm istehsalına görə Azərbaycan bütün Respublika SSRİ ərazisində birinci yerdəydi. Pambıq istehsalına görə dördüncü yerdəydi. Barama istehsalına görə isə Azərbaycanda Heydər Əliyevin səyi nəticəsində Azərbaycan SSRİ ölkələr içərisində ikinci yerə çıxmışdır. Sadaladıqlarımızın hamısı. Eləcə də, Azərbaycanda həmin dönəmdə Bakıda da bir sıra yeniliklər olmuşdur və Bakıda Azərbaycanda əsasən dəniz vağzalının açılması, Heydər Əliyev sarayının tikilməsi, hansı ki, həmin dönəmdə bu Leylin sarayı adlandırılırdı uşaqlar, daha sonra Heydər Əliyev adına sarayı adlandırılmışdır, sonra Respublika Bilət Rəqdinin yaradılması və hal-hazırda Azadlıq Meydanının memarlıq ansamblında tikilməsi məhz Heydər Əliyevin hakimiyyəti dönəmində olmuşdur. Heydər Əliyevin Azərbaycan xalqı üçün SSRİ rəhbərliyi etdiyi dönəmdə gördüyü digər mühüm bir hadisələrdən biri Azərbaycan dilinin dövlət dili elan olunmasıdır. 1976-cı ildə SSRİ konstitusiyası qəbul edilmişdir və ondan 2 il sonra isə 1978-ci ildə Azərbaycan SSRİ-sinin konstitusiyası qəbul edilmiş və həmin konstitusiyanın 73-cü maddəsi xüsusilə əlavə edilmişdir və 73-cü maddəsinə əsasən Azərbaycanın dövlət dili elan olunması, yəni Azərbaycan xalqının dövlət dili, Azərbaycan dili elan olunmuşdur. Və bu da həmin dönəmin ən mühüm hadisələrindən biri hesab olunurdu. Əlbəttə ki, bu halı olması Azərbaycanda yaşayan çox sayda ermənilər heç də xeyirli olan bir məsələ deyildi. Heydər Əliyev
Suriye rəhbəri etdiyi dönəmi haqqında bunları danışa bilərik. Birinci dönəmi danışa bilərik. Amma Azərbaycana rəhbəri etdiyi ikinci dönəmlə bağlı isə, əziz tələbələr, biz 1993-2003-cü illər aralığı haqqında da məlumat verə bilərik. Yəni, onun Respublika rəhbəri etdiyi birinci dönəm 1969-1982-ci illər, Respublika rəhbəri etdiyi ikinci dönəm isə 93-2003-cü illərdir. Və bu dönəmlər artıq müstəqil Azərbaycan Respublikası var idi və Azərbaycan Respublikasının iki dəfə Heydər Əliyev Ulu Öndər Prezidenti seçilmişdir. 1993-cü ildən 1998-ci ilə qədər onun Respublikaya, yəni Azərbaycan Respublikası müstəqil Respublikasının rəhbərliyi etdiyi prezidentliyin birinci dövrü, 98-2003-cü illərdə isə Azərbaycan Respublikasına prezidentliyinin ikinci dövrü kimi qiymətləndirilə bilərdi. Heydər Əliyev Azərbaycanın müstəqilliyini qazandıqdan sonra 93-cü ildə Azərbaycan ziyalılarının böyük təhrikindən sonra Azərbaycana gəldi, rəhbər vəzifələrə gəldi. Onda vaxta qədər o Azərbaycandan küsün idi, Azərbaycana heç də gəlmək istəmirdi. Belə ki, Heydər Əliyev 1987-ci ildə SSR rəhbərliyindən uzaqlaşdırılmışdır. Hansı ki, həmin dövrdə SSR-də də böyük vəzifələr tutmuşdur. Və onun vəzifədən getməsindən cəmi 20 gün sonra çox böyük bir qərarlar qəbul edilmişdir. Heydər Əliyev çıxışlarının birində belə bir ifadə istifadə etmişdi ki, 1987-ci ildə ermənilərin və ermənilərə dəstək verən bəzi Azərbaycanların və Qarbaçovun səyinəcəsində mən vəzifədən getdim və mənim vəzifədən getməyimdən 20 gün sonra nə Moskvada, nə də həmin dönəmləri Qarabağda yaşamayan bir elm xadimi olan, yəni erməni elm xadimi olan Ohan Benyanın bir qərarın onun sarsıtdığını bəyan etmişdir. Belə ki, Ohan Benyan Fransa nümayəndə heyətləri görüşmüş və burada Qarabağın qədim Ermənistan torpağı, ermənilərin qədim torpağı olduğunu bəyan etməsi olmuşdur. Və Qarbaçov da məhz həmin hadisələrdən sonra Qarabağın tamamilə Ermənistana birləşdirilməsinə bağlı səylərini birləşdirmişdir. Yəni, Heydər Əliyev bu xatirələrini də öz çıxışlarının birində bəyan etmişdir. Və Heydər Əliyev 93-cü ildə artıq prezident səlahiyyətlərinin vəzifələrini yerinə yetirdiyi dönəmdə fəaliyyətə başlayır. Azərbaycanda 1994-cü ildə milli manatımız, yəni milli pulumuz valyuta olaraq, vahid valyuta olaraq ölkə ərazisində tədavülə buraxılmışdır. 1996-cı ildə isə Azərbaycanda torpaq islahatı haqqında qanun qəbul edilmişdir. Heydər Əliyevin 1994-cü il 20 sentyabr tarixində əsrin müqaviləsinin imzalanması Azərbaycan neft strategiyasının inkişafında böyük rol oynadı. Belə ki, 1994-2001-ci il aralığı, eləcə də 1998-2002-ci il aralığında Azərbaycanda neft sənayesində çox böyük işlər görülmüşdür. Belə ki, 1994-cü il 20 sentyabrda imzalanmış əsrin müqaviləsinə əsasən biz deyə bilərik ki, Azərbaycanda 8 ölkə, Azərbaycan daxil olmaq 8 ölkə və 13 şirkət artıq Azərbaycanda fəaliyyətə başlamış və Azərbaycan neft sənayesinə sərmayə qoymağa başlamışlar. Bundan əlavə isə 1995-ci, 96-cı, 97-ci, davamlı olaraq 2002-ci ilə qədər bu sayədə böyük işlər görülmüşdür. Və 1994-2001-ci ildə isə, aralığında isə Azərbaycan 14 ölkə ilə 32 şirkətlə 21 belə bir müqavilə imzalanmışdır. Sonra bu həmin dönəm, qısa bir dönəm üçün Azərbaycan üçün demək olar ki, çox böyük bir hadisə idi. Azərbaycan artıq öz səsini dünyaya tanıtdırmağa başarmışdır. Artıq Azərbaycanla hesablaşmağa başladılar. Çünki artıq Azərbaycan get-getə sənayesini möhkəmləndirməyə çalışır və bazar iqtisadiyyatından, yəni deyim, həmin dövrdə keçid dövrünə böhrandan çıxaraq ölkənin daha da inkişaf yoluna doğru aparılması prosesi davam etdirilməkdədir. Azərbaycan neft sənayesinə qoyulan sərmayələrə diqqət edirsə, biz deyə bilərik ki, Azərbaycan 1993-cü ildə 15 milyon dollar investisiya qoyuldu. 95-ci ildə biz qeyd edə bilərik ki, bu 375 milyona çatmışdır. Toplamda 96-2002-ci ilə aralığında isə Azərbaycana qoyulan, yəni neft sənayesinə qoyulan pulun miqdarı 9 milyard dollar təşkil etmişdir. Əlbəttə ki, bu Azərbaycan neft sənayesi sayəsində Azərbaycan iqtisadiyyatının dirçəlbilməsi sayəsində çox mühüm işlər hesab olunurdu. 1995-ci ildə, 1996-cı il tarixində bir sıra şirkətlər də yaradıldı Azərbaycanda. Həmin şirkətlərdən 1995-ci ildə Azərbaycan Beynəlxalq Əməliyyat Şirkətini göstərdi. 96-cı ildə isə Xəzər Neft Şirkəti haqqında da məlumat verə bilər ki, bu 96-cı ildə Azərbaycanda yaranan mühüm şirkətlərdən biri hesab
olunurdu. 1997 və 1999-cu illərdə Azərbaycanda yeni neft kəmərləri istifadəyə verildi. 1997-ci ildə Bakı-Novorossiysk neft kəməri, buna şimal neft kəmər də deyirik. 1999-cu ildə isə Bakı-Subsa, yəni Bakı-Qərb kəməri də istifadəyə verildi. Bakı-Subsanın neft kəmərinin tikintisi 98-ci ildə başa çatsa da, neftin nəql edilməsi 1999-cu ilə təsadüf etmişdir. Azərbaycan bundan əlavə 1998-ci ildə Bakıda tarixi İpək yolunun bərpası ilə bağlı konfransın keçirilməsini də nail oldu və həmin konfransın mühüm məsələlərdən biri Bakı bəyannaməsinin qəbul edilməsi və böyük İpək yolunun nəqliyyat dəhlizinin məhz Bakıda yaradılması məsələsi də olmuşdur və bu da o dönəmin ən mühüm hadisələr sırasına şamil edilmişdir. Bundan əlavə, Azərbaycan bilirsiniz ki, ATƏT-in Minsk qrupunun üzvüdür və ATƏT-in Minsk qrupunun bütün iclaslarında Azərbaycan iştirak etmişdir. Xüsusilə də onun Budapeşt konfransında, Lissabon konfransının çıxışları, Qarabağla bağlı məsələlərin daha da qabardılması prosesi getmişdir. 1999-cu il noyabr ayının 18-də isə İstanbul samiti keçirilmiş və İstanbul samitində isə ən mühüm məsələlərdən biri də Azərbaycan neftinin Bakı, Tbilisi, Ceyhan neft kəmərinin yaradılması haqqında qərarın qəbul edilməsidir. Əlbəttə, bu çox gözəl bir hadisədir. Çünki artıq çirkli Rusiya neftinə qarışmadan təmiz Azərbaycan nefti Avropaya nəql oluna biləcəkdir. Və bu haqda ilk konferans, ilk görüş məhz 1999-cu ildə olmuşdur. Bunun davamınca isə artıq Azərbaycanda Bakı-Tbilisi-Ceyhan neft boru kəmərinin inşasına başlanılmış və nəhayət ki, Heydər Əliyevin çox təəssüflə qeyd edilir ki, ölümündən sonra bu kəmər artıq tam şəkildə istifadəyə verildi, Azərbaycan nefti Avropaya daşınmağa başlanmışdır. 2001-ci ildə isə Bakı-Tbilisi-Qaz kəmərinin istifadəyə verilməsi ilə bağlı qərarlar qəbul edilmişdir və bununla da Azərbaycan qazı da Avropaya daşınması ilə bağlı ilk mühüm hadisə kimi də qiymətləndirilə bilərdi. Azərbaycanın Heydər Əliyev Azərbaycan Respublikasının rəhbərliyi etdiyi dövrlərdə onun xarici şirkətlərlə, xarici dövlətlərlə də əməkdaşlığı daha da genişləndirilmişdir. Azərbaycan Respublikasının prezidenti Ulu Öndər Heydər Əliyevin ilk Avropaya səfəri məhz Fransa ilə bağlı olmuşdur. İlk və Fransaya səfər etmişdir və Fransaya səfər etdiyi dönəmdə isə o, burada 1990-cı ilə qəbul edilmiş Paris xartiyasına da imza atmışdır. Və Paris xartiyasına imza atılması da Azərbaycanın həqiqətən də suveren, müstəqil və əməkdaşlığa layiq bir ölkə olduğunu göstərirdi. Və hər zamanda o, Azərbaycanın Ermənistanla olan münasibətlərində konstruktiv mövqe tutduğunu, yəni əməli mövqe tutduğunu da hər zaman bəyan etmişdir. Heydər Əliyevin NATO ilə bağlı məsələlərə toxunmağa çalışacağım. NATO ilə bağlı məsələlərini xüsusilə qeyd etmək istəyirəm ki, Azərbaycan NATO-ya, yəni ilk dəfə olaraq onun tərəfdaşlıq proqramına qoşulmaları, daha sonra onun Parlament Assambleyasının assosiallaşdırılmış üzvlüyünə qəbul edilməsi ilə bağlı məsələlər vardı və bu proseslər 92-2002-ci illəri əhatə etmişdir. Yəni 92-ci ildə ilk proqramlara qoşulması, 94-cü ildə onun tərəfdaşlıq proqramına qoşulması, 2002-ci ildə isə assosiallaşdırılmış üzvlüyünə qəbul edilməsi prosesi də olmuşdur. Yəni buradan biz görürük ki, Azərbaycan Heydər Əliyevin dönəmində hərbi təmçinin günə hər işlərində də tamamilə konstruktiv mövqe tutmağa hazır olduğunu bəyan etmişdir. Ümumiyyətlə götürsək, Heydər Əliyevin Azərbaycan rəhbərliyi etdiyi hər iki dövr Azərbaycan xalqının mədəni həyatının, iqtisadi həyatının, təhsil həyatının inkişafı yolunda çox böyük işlər görülmüşdür. Və mən çıxışımı yekun olaraq bildirmək istəyirəm ki, Heydər Əliyev hər zaman çox gözəl bir fikirlə iclaslarında hər zaman çıxış etmişdir və onun ən çox sevdiyim ifadələrinin belə biri vardır. O deyir ki, hər bir insan öz milli mənsubiyyətini qorumalı və öz milli mənsubiyyətini sevməlidir və bundan əlavə o deyir ki, mən həmişə fəxr etmişəm ki, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam və bu söz hər bir Azərbaycanlıya da aiddir. Diqqətinizə görə çox sağ olun. İndi isə söz verilir kollecimizin fəxri, hörmətli hakim müəllimə. Qeyd edim ki, yeganə şəxs kollecimizdə tarix elmləri üzrə doktorudur. Yəni, kollecimizin fəxridir. Buyurun, hakim müəllim. Çox sağ olun, Oqtay müəllim. Mən də bütün toplandı iştirakçılarını təbrik edirəm. 76-cı il dönümünü qeyd etdiyimiz Sovet dövründə böyük vətən müharibəsi, indi isə
Sovet-Alman, ikinci dünya müharibəsi adlanan 1418 gün davam edən bu müharibə, müharibələr tarixində ən dağıtıcı müharibə olmuşdur. Müharibə 65 milyon insanın həyatına son qoymuş. 90 milyondan çox insan isə yaralanmışdır. SSRİ 27 milyon, Almanya 20 milyon, Polşa 6 milyon, Çin 5 milyon, Yaponiya isə 2,5 milyon, Yugoslavya 1,7 milyon, Fransa 600 min, İngiltərə 370 min, ABŞ isə 300 min insan işçisi vermişdir. Müharibədə bəşəriyyətə dəyən ümumi maddi ziyan 4 trilyon, SSRİ-yə dəyən maddi ziyan isə 2 trilyon 569 milyard rubl olmuşdur. İkinci Dünya Müharibəsi Azərbaycan xalqının tarixi taleyində də böyük iz qoymuşdur. Çox təəssüf ki, mərhum Prezident Əbülfəz Elçi bəy Azərbaycan xalqının müharibədəki böyük xidmətlərini unudaraq bu bayramı Sovet bayramı hesab etmiş, onun qeyd olunmasına lüzum görmürdü. Əslində isə bəşəriyyətin faşizm taunundan xilas edilməsində Azərbaycan xalqının da böyük rolu olmuşdur. Müharibənin ilk günlərindən 40 min Azərbaycanlı könüllü cəhəyə getmişdi ki, onların da 1000 nəfəri qadın idi. Müharibə illərində Azərbaycandan ümumilikdə 640 min cəhəyə getmiş, 400 min isə həlak olmuşdur. Ön cəhədə 11 mindən çox Azərbaycanlı qadın vuruşurdu. Bunlardan biz təyyarəçi Züleyxa Seyidməmmədovanı, Leyla Məmmədbəyovanı, snayperçi Ziba Qəniyevanı, hərbi həkim Qızbaz Əsədovanı, Reyhan Qasımovanı, Biçə Gözəlovanın və digərlərinin adlarını qeyd edə bilərik. Müharibə illərində Respublikamızın ərazisində 87 qırıcı batalyon, 1124 özünü müdafiə dəstəsi təşkil edilmiş, döyüşən orduya yardım üçün Azərbaycandan müdafiə fonduna 15 kilogram qızıl, 950 kilogram gümüş, 11 milyon manat istiqraz verilmiş. Bundan əlavə 125 vaqon isti pal-paltar, 146 vaqonu isə demək ərzaq göndərilmişdi. Müharibə illərində Azərbaycanda 130 adda hərbi sursat, o cümlədən Katyusha raketi, Yak 3 qırıcı təyyarələri yığılırdı. O dövrdə hər şey cəbhə üçün, hər şey qələbə üçün dövrün əsas şüarına çevrilmişdi. Müharibənin qələbə ilə başa çatmasında Azərbaycan neftçilərində böyük xidmətləri olmuşdu. Belə ki, həmin illərdə SSRİ-də çıxarılan 110 milyon ton neftin 75 milyonunu, aviasiya benzininin isə 85-90%-ni Azərbaycan vermişdi. Uzun illər SSRİ neft və qaz sənayesinə rəhbərlik etmiş Nikolay Baybakov çıxışların birində qeyd etmişdi ki, neft balansında Azərbaycanın iştirakı olmasaydı, Sovetlər İttifaqının faşizm üzərində qələbəsi mümkün olmazdı. Marshal Zhukov isə qeyd edirdi ki, hər bir təyyarəmizin, tank ekipajın düşmənə zərbəsində Bakı neftçilərinin payı vardır. SSRİ Ali Sovetinin 1942-ci il 6 fevral tarixli fərmanı ilə 500-dən çox neftçimiz SSRİ-nin orden və medalları ilə o cümlədən 41 nəfər Lenin ordeni ilə təltif olunmuşdur. O dövrdə Bakı qəhrəman şəhər ad almağa tam layiq idi. Lakin tarixi ədalətsizlik yüzündən bu ad verilməmişdi. Bu illərdə Azərbaycanın elm, mədəniyyət, incəsənət xadimləri də öz fəaliyyətini müharibənin tələblərinə uyğun qurmuşdular. Belə ki, akademik Yusif Məmmədəliyevin rəhbərliyi altında kimyaçı alimlərimiz 99 adda yüksək oktanlı aviasiya benzini 8 növ dizel yağı istehsalına nail olmuşdular. Bakının elmi laboratoriyalarında akademik Əlövsət Quliyevin rəhbərliyi altında tank əleyhinə şüşələrə doldurulmuş yandırıcı qarışıq olan partlayıcılar istehsal olunurdu. Akademik İzzət Orucovanın başçılığı altında isə Azərbaycan kimyaçıları təyyarə, tank və müxtəlif hərbi maşınlar üçün sürtkü yağları istehsal texnologiyasını hazırlayıb
istehsala tətbiq etmişdilər. Yazıcı və şairlərimiz də o dövrdə öz fəaliyyətini müharibənin tələblərinə uyğun qurmuşdular. Səməd Vurğun, Süleyman Rüstəm, Məhməd Səid Ordubadi, Rəsil Rıza, Mirzə İbrahimov, Süleyman Rəhimov, Osman Sərbəvəlli və digərləri çıxarış məntəqələrində, ordu hissələrində, müəssisə və idarələrdə insanları vətənpərvərliyə, qələbəyə səsləyən müxtəlif tədbirlərdə fəal iştirak etmişdilər. Süleyman Rəhimov, Məhməd Səid Ordubadinin, Hüseyin Mehdinin, Ənvər Məmmədxanlının və başqalarının vətənpərvərlik mövzusunda əsərlərindən ibarət döyüşən qələm toplusu nəşr edilmişdi. 1942-ci ilin iyununda Səməd Vurğun, Osman Sərbəlli, Məmməd Rahim, Rəsul Rıza, Əli Vəliyev, İlyas Əfəndi 416-cı, 402-ci, 223-cü Azərbaycan Milli Diviziyası ilə görüşə getmişdilər. 1942-ci ilin payızında isə Qafqaz uğrunda gərgin döyüşlər getdiyi günlərdə Səməd Vurğun, Süleyman Rüstəm, Məmməd Rahim, Rəsul Rıza, Mehdi Hüseyin, demək, Ənvər Məmmədxanlı ön cəbhədə əsgərlərin yanında idilər. Məmməd Rahim, Süleyman Rüstəm, Osman Sərbəlli uzun müddət Sevastopol və Kirçdə Cənub cəbhəsi döyüşləri arasında da səncərdə olmuşdular. Həmin illərdə Azərbaycan oğullarının qəhrəmanlıqlarını, fədakar əməyini tərənnüm edən Mehdi Hüseynin Ant, Süleyman Rüstəmin Partizanlar, Süleyman Sabit Rəhmanın Fitnə, Zahid Xəlilin Namus Bayrağı kimi tərbiyəvi əhəmiyyətli olan əsərlər işit üzüyü görmüşdü. Müharibənin ilk illərində ordu hissələrini Azərbaycan dilində 172 adda 247 min nüsxə kitabça, 106 adda 736 min plakat, 66 adda 813 min vərəqə, 213 adda 11.890 min şüar göndərilmişdi. Müharibə dövründə Azərbaycan incəsənət xadimləri də öz fəaliyyətini tam müharibənin qələbi ilə başa çatması işinə həsr etmişdilər. Bu illərdə Azərbaycan bəstəkarlar 400-dən çox yeni əsərlər, marş, simfoniya, mahnı, operalar yazmışdılar. Bunlardan Üzeyir Həcvəyevun, Şəfqət Bacısı, Qələbə Himni, Səid Rüstəmovun Cəbhəyə, Süleyman Ələsgərovun Gözləməni mahnılarını xüsusilə qeyd etmək olar. Azərbaycan incəsənət xadimləri tərəfindən cəbhə konsert briqadalarda yaradılmışdı. 22 briqada döyüşən ordu hissələrində, 70 briqada isə sərhəd və ehtiyat hissələrində çıxış etmişdi. 1941-ci ilin iyunun 23-dən 1943-cü ilin əvvəllərinə dək incəsənət işçiləri tərəfindən hərbi hissələrdə 19.261 konsert verilmişdi. Ümumilikdə müharibə illərində Azərbaycan artistləri hərbi hissələrdə 15.000 konsert vermişdilər. Bu dövrdə Azərbaycan kinematoqrafçılarda hərbi xronika və vətənpərvərlik mövzusunda əsərlər yaradırdılar. Həmin dövrdə Vətən oğlu, Bəxtiyar, T-9 sualtı qayğı filmləri populyar olmuşdur. Cəbhəyə xidmət üçün 67 səyyar kino qurğusu göndərilmişdi. Müharibə illərində azərbaycanlılar həm ön cəbhədə, həm partizan hərəkatında, həm də antifaşist müqavimət hərəkatında böyük şücaətlər göstərmişdilər. Cəbhəyanın Brest qalasında döyüşlərdə 44 azərbaycanlı iştirak etmiş, yüksək qəhrəmanlıq nümunəsi göstərmişdilər. Hətta qala divarlarında yazmışdılar ki, ölürük, amma təslim olmuruq. 1941-ci ilin dekabrında Novqorod yaxınlığındakı Pustinka kəndi uğrunda gedən döyüşlərdə kiçik leytinant İsrafil Məmmədov 10 saat ərzində düşmənin bütöv bir batalyonun hücumunun qarşısını almış, özü isə tək başına 700-ə yaxın faşisti məhv etmiş. Buna görə də SSR Ali Sovetinin 1941-ci il 11 dekabr fərmanı ilə azərbaycanlılar arasında ilk dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdü. Digər qəhrəmanımız Zabit Hüseynbala Əliyev Leningrad səmasında düşmənin 2 təyyarəsini vurmuş, üçüncüsü üzərində isə talan getmiş, özü yaralansa da təyyarəni yerə indirə bilmiş və həlak
olmuşdu. Dəniz piyadaçısı Qafur Məmmədov Vafsi yaxınlığındakı döyüşlərdə şəxsən 13 özü şəxsən 13 faşisti məhv etmiş, komandiri Sinetskini öz sinəsi ilə canı bahasına düşmən snayperinə xilas etdiyinə görə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş layiq görülmüşdü. Cəray Əsədov Aleksandr Matrosovun qəhrəmanlığını təkrar etmişdi. Həzəslanovun 55-ci tank birləşməsi Moskva və Stalinqrad döyüşlərində böyük qəhrəmanlıq göstərmişdi. Moskva uğrunda qanlı döyüşlərdə qeyri-adi sərkərdə bacarığı göstərərək canlı qüvvəni və döyüş sursatı yüklənmiş 5 avtomobili mühasirədən çıxarmış, yaralanmış tankçını əvəz edərək tankı düşmən səngərinə yönətmişdi. Bu şücayətinə görə Qırmızı Ulduz ordeni ilə təltif olunmuşdu. Əzaslanov Stalinqrad döyüşündəki əks hücumda 12 dəfə düşmən hücumunu dəf etmiş, düşmənin 45 tankını, 50 avtomobilini, 700-dən çox canlı qüvvəsini məhv etdiyinə görə SSR Ali Sovetinin 1942-ci il 31 dekabr fərmanı ilə birinci dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş. 1944-cü ildə isə Berezna çayını keçib 508 yaşayış məntəqəsini işğaldan azad etdiyinə görə ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdür. Lakin onu gizli saxlamışdı. 47 ildən sonra, yəni müstəqillik illərində hərbi jurnalist Musa Bağırov Rusiya hərbi arxivlərində işləyərkən bu məlumata rast gəlib onu elmi dövrüyə gətirmişdi. Təkcə Stalinqrad döyüşündə 2000-dən çox azərbaycanlı iştirak etmişdi. Müharibə illərində Azərbaycanda 402-ci, 416-cı, 77-ci, 223-cü, 271-ci milli diviziyalar yaradılmış şərəfli döyüş yolu keçmişlər. Məsələn, 77-ci diviziya Kerç, Taman Adası, Mazdok, Novorossiysk, Minvod, Stavropolin azad olunmasında fərqlənmişdir. 416-cı diviziya Taganrogdan Berlinə kimi şərəfli döyüş yolu keçmişdir. 223-cü diviziya Bolqarıstan, Macaristan, Rumuniyanın azad olunmasında. 271-ci diviziya isə Polşa və Çexoslovakiyanın azad olunmasında iştirak etmişdir. Bu döyüşdə mərhum akademik Ziya Bünyətov başda olmaqla 20 Azərbaycanlı Sovet İttifaqı qəhrəmanının adına layiq görülmüşdür. Müharibə illərində Azərbaycan döyüşçüləri həmçinin Belarusiya, Ukrayna, Leningrad vilayəti, Pribalka respublikalarının partizan hərəkatlarında fəal iştirak etmişdilər. Əsir düşərgəsindən qaçan insanlar partizan düşərgələrinə qoşulurdular. 1942-ci ilin sentyabrında 50 Azərbaycanlı əsir düşərgəsindən qaçaraq Leytenant Məmməd Əliyevin rəhbərliyi altında Kırımda 8 saylı partizan dəstəsi təşkil etmişdi. 1944-cü ildə Belotsk rayonundakı Suvorov partizan dəstəsinə Mayor Ələkbər Əliyev komandir təyin edilmişdi. Onun rəhbərliyi etdiyi partizan dəstəsi düşmənin 11 qatarını, 13 parabozunun, 9 avtomobilini, 1 tankını sıradan çıxardmış, 3 təyyarəsini vurmuş, 7.9 kilometr rabitə xəttini məhv etmiş, Almaniyaya zorla aparan 400-dən çox Sovet vətəndaşını azad etmişdi. 1942-43-cü illərdə Brest vilayətinin Jabinski rayonunda fəaliyyət göstərən Çerniyak adına partizan dəstəsində bölmə və rota komandiri olmuş komünist Məmməd Əliyev öz döyüşçüləri ilə 20 dəfə faşist qornisonu ilə döyüşə girmiş, Hitlerçilərin yaşadığı 7 binanı dağıtmış, 6 avtomobili yandırmış, mindən çox əsgər və zabitini məhv etmiş, əsir götürmüş, 50 qatarını qəzaya uğratmışdılar. Müharibə illərində Azərbaycanlılar Avropa müqavimət hərəkatında da fəal iştirak edirdilər. Azərbaycandan olan hərbi əsirlər Almanya, İtaliya, Fransa və digər ölkələrin ərazisində yerləşən hərbi düşərgələrdə düşmənə qarşı müxtəlif mübarizə formalarını istifadə etmişdilər. Onlar gizli təşkilatlar yaradır, faşistlərə işləyən müxtəlif hərbi obyektlərdə təxribat törədir, əsirlərin qaçıb antifaşist müqavimət hərəkatına qoşulmasını təşkil edirdilər.
hərbi əsirlərin saxlandığı ən böyük əsir düşərgələrindən biri Polşanın Yedlina şəhərində idi. 1942-ci ilin yazında Hadı Qiyas Bəyov, Mirzəxan Məmmədov, Xələf Hacıyev, Əşrəf Süleymanov və başqalarının rəhbərliyi altında Yedlina hərbi əsir düşərgəsində gizli təşkilat yaradılmışdır. Təşkilatın fəal üzvü olan Əliyev Polyak müqavimət hərəkatının iştirakçıları ilə əlaqə yaradıb, onlardan parol almış və Hacıyevin rəhbərliyi altında bir dəstə hərbi əsir qaçıb bu parol vasitəsilə Polşa ərazisində fəaliyyət göstərən Novakın partizan dəstəsinə qoşulmuş. Bir ildən çox orada vuruşmuş, öz cəsarəti ilə xalq intiqamçılarının rəğbətini qazanmışlar. Müharibə illərində Fransa müqavimət hərəkatında 2000, İtaliya müqavimət hərəkatında 300-ə yaxın Azərbaycanlı iştirak etmişdi. Əhmədiyyə Cəbrayılov Fransa milli qəhrəmanı adına layiq görülmüşdü. Müharibə illərində Azərbaycandan 130 nəfər göstərdikləri qəhrəmanlığa görə ən yüksək mükafata Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş 176 min əsgər zabitimiz isə müxtəlif orden medallarla təltif edilmiş, 30 nəfər isə şöhrət ordeninin hər 3 dərəcəsinə layiq görülmüşdür. Müharibə dövründə Azərbaycanın Həz Aslanov, Heybət Heybədov, Yaqub Qüliyev kimi məşhur generalları olmuşdur. Göründüyü kimi, Azərbaycan xalqı faşizm üzərində qələbənin əldə olunmasında böyük töhfə vermişdir. Sovet xalqı faşizm üzərində qələbəni qeyd etdiyi bir şəraitdə ermənilər isə nasizmin qəhrəmanlaşdırılması istiqamətində pozculuq işi aparırlar. Təsadüfi deyil ki, hələ 2016-cı ildə Ermənistanın paytaxt mərkəzində bu satqın Daşnak generalının xatirəsinə hündürlüyü 6 metrə yaxın olan abidə ucaldılır. Nijdi həm də Avropanın Yahudi əhalisinə qarşı Holokost qırğında iştirak edib. Karacin Nijdinin əsas şüarı belə idi. Almanya uğrunda həlak olan, Ermənistan uğrunda həlak olur. Ölkə başçısı İlham Əliyev 2019-cu il oktyabrın 11-də MDB Dövlət Başçıları Şurasının Aşqabar görüşündə çıxışında Azərbaycanın müharibədəki xidmətlərini qeyd etmiş, eyni zamanda ermənilərin isə nasizmin qəhrəmanlaşdırılması istiqamətin iş apardıqlarını toplantı iştirakçılarının nəzərinə çatdırmışdır. Bugün dünya faşizmi qəbul etmir. BMT'nin 2019-cu il dekabrın 17-sində faşizmin, nasizmin qəhrəmanlaşdırılmasının qadağan edilməsi haqqında qətnaməsi olsa da, MDB ölkələrindən olan müharibə veteranların böyük bir qrupu Ermənistan rəhbərliyinin bu həyasız addımına qarşı dəfələrlə etirazını bildirsələr də yenə də ermənilər öz çirkin əməllərindən əl çəkməyib bu istiqamətdə iş aparırlar. 2019-cu ilin mayında Rusiya Xaricişlər Nazirliyinin nasizmin qəhrəmanlıq kimi qələmə verilməsi, neonasizmin, irqçiliyin, irqayrı-seçkiliyin, ksenofobiyanın yayılmasına, şərait yaradılmasına dair məruzəsində Ermənistanın keçmiş hakim Respublikaçılar Partiyası 3-cü reyx ilə əməkdaşlıq etməsi haqqında faşistlərə xidmət edən Qaraçay Nicdənin xatirəsinin əbədiləşdirilməsi üçün abidə qoyulması haqqında məlumat verilmişdir. Bundan başqa Rusiya Federasiyasının Müdafiə Naziri Sergey Şaygunun sədrliyi ilə Müdafiə Nazirliyinin baş redaksiya heyəti tərəfindən nəşr edilmiş 12 ciltli 1941-45-ci illərdə Böyük Vətən Müharibəsi ensiklopediyası, Böyük Vətən Müharibəsi illərində gizli müharibə, Kəşfiyyat və Ət-Kəşfiyyat adlı 6-cı cildində dərc edilmiş müharibənin ən son dövründə hərbi ət-kəşfiyyatın fəaliyyəti adlı məqalədə qeyd edilmişdir ki, ət-kəşfiyyatçılar 114-cü Dromedar Obergrup barəsində agentura işi çərçivəsində Daşnak ordusunun keçmiş generalı Almanların yanında Nijdi ləqəbi ilə xidmət etmiş mühacir Ter Artunyanı aşkar edib həbsə almışdılar. Böyük Vətən müharibəsi illərində o, Bolqaristan ərazisində milliyyətcə erməni olan 30-dan çox ermənini agentura şəbəkəsinə cəlb etmiş, onların təxribat hazırlığında və pozucu fəaliyyəti üçün
Qızıl ordunun arxa cəbhəsinə atılmasında iştirak etmişdi. Lakin Smeç qrupunun əməkdaşları tərəfindən 17 təxribatçı saxlanılıb, qalanları isə axtarışa verilmişdi. Əvvəldə qeyd etdiyim kimi, bildirmək istəyirəm ki, Nijni həm də Avropanın Yahudi əhalisinə qarşı Holokost qırğınında fəal iştirak edib. 1942-ci ildə o, Sovet İttifaqına qarşı döyüşən erməni legionunun yaradılmasında da təşkilatçı olmuşdu. Göründüyü kimi, ermənilər bütün dövrlərdə olduğu kimi, 2-ci Dünya müharibəsi illərində də bu gündə pozuluq fəaliyyəti istiqamətindən əl çəkməyib, öz fəaliyyətlərini davam etdirirlər. Lakin Azərbaycan xalqı müharibənin qələbi ilə başa çatmasında qeyd etdiyimiz faktlar göstərir ki, öz layiqli tövbəsini vermişdi. Mən çox danışmaq istəmirəm. Çıxışımın sonunda 2-ci Qarabağ müharibəsində və 2-ci Dünya müharibəsində şəhid olan həmvətənlərimizin ruhu qarşısında baş əyir, qazilərimizə şəfqət diləyir, xalqımızı isə sülh və firavanlıq arzu edirəm. Diqqətinizə görə sağ olun. Bəli. Söz tələbələrimizin çıxışına olsa problem. İndi sözü verə Şahanə xanıma. Buyursun, bu bədi istədir. Bir tələbələrimiz də sözüdür. Buyur Şahanə. Hər birinizi salamlayıram. Mən də bugün ölümdə Ömür Əliyevə çıxış edəcəm, şeir deyəcəm. Hansı ki, çıxışlarında ömrümün qalan hissəsini xalqıma həsr edirəm deyən, tarixə qızıl hərflərlə adını yazmaq istəyirəm. Hansı qızıl qutaran ulu hökmüdar, ulu öndər Heydər Əliyevə həsr olunmuş şeir. Ulu bir sərkərdə, ulu bir öndər. Gəlişinlə qurtulubdur vətən. Sən oldun bu xalqa ümit və güvən. Sən oldun dar gündə köməyə yetən. Ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı. Yazdı tarixlərə at sanımızı. Tanıtdı dünyada varlığımızı. Ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsansa nişanələri. Özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri. Ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi. Onun qüdrətini yer üzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə, ulu bir öndər. Zəhməti ilə dirçətdi yurdunu. Gücləndirdi yenilməyən ordunu. Ödəyibdir min rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi, vətən ucalsın, oğulları, düşmənləri dağlasın, analar gözünü dağlatsın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, ağ günə çıxarıb dünyadan getdi, qoymadı desinlər yolunuz bitdi. Ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamçı qoydu. Onun da bu yolu Heydər yoludur. Haqqa qovuşsa da xalqın düşünər. Ulu bir sərkərdə, ulu bir öndər. Təşəkkür edirəm. Şeirim bu qədər. Çox sağ ol Şahanım. İndi sizə söz verilir. Üzr istəyirəm, bağışlayın. Oktay müəllim, mənim səsim eşidilirdi. Hakim müəllim. Bəli. Aydındır, oldu, çox sağ olun. Sonra nəsə bir reaksiya hiss eləmədim. Ha, buyurun. Elmara söz verilir, MŞ qrupunda. O bizimlədir. Dəyişdi dünyasının prezident, özü yox olsa da əməlləri qaldı, fikri, düşüncəsi iş görür hələ, əcəl qarşısında hələ ki laldır. Dil açıb yer bəyir Heydər dedilər, gecəsi nurlanan bizim şəhərə, taşları nur saçan gövhər dedilər, metrolar, körpünər onun zəhməti, uzanan el bəyil onun eşqidir. Yaxın şəhərlərə, uzaq ellərə, bu uzun yollarla şöhrəti gedir. Heydərin əlləri bərəkətlidir. Artır günü gündən şöhrətimiz də.
Bugün quş ili axtarsan əgər, təmiz ceyran südü tapılar bizdə. Dəyişdi prezident öz dünyasını, mərmər abidəsi baxça bağdadır. Heydərin idrakı əbədi yaşar, hələ öyünməli il qabağdadır. Allah rəhmət eyləsin ulu öndərimizi. Çox sağ olun. Çox sağ ol Elmar. İndi isə söz verilir. Xeyr 610 B qrupunun tələbəsi Mehraliyeva. İllər sizi hələ cavan saxlayıb, keşiyində durduğumuz Heydərdir. Millət üçün gəncliyini hifz edib, düşmən bağrı yardığımız Heydərdir. İndiki tək keçən illər gözəldir. Görürsünüz Heydər necə gözəldir. Günortanın günü qədər gözəldir. Ömürdən pay verdiyimiz Heydərdir. O yenilməz hələ cavan bir kişi. Şax görkəmli, təravətli gülüşü. Bir nərəsi cavan pələng gərdişi. Sizdən öndə gördüyümüz Heydərdir. Dinclik bilmir min səhərin eşqinə. Çağla şair nəğmələrin eşqinə. Hər könüldə hər səhərin eşqinə. Heykəlini qurduğumuz Heydərdir. Məbədinə diz çökmədi şöhrətin, ehramına səcdə qıldı xidmətin, sayəsində qədir bilən millətin. Xoş dövranlar sürdüyümüz Heydərdir. Abidəsi neçə-neçə kənd şəhər, geniş yollar, imarətlər, körpülər, şükrəməsin məramı bəd körpələr, arxamızda durduğumuz Heydərdir. Arxamızda durduğumuz Heydərdir. Təşəkkür edirəm. Allah rəhmət eləsin. İndi isə söz verilir ÇT 419 qrupunun tələbəsi Həsənli Gülzara. Buyur Gülzar. Nə müddətdir könlüm yaman darıxır. Gözlərim hər yanda axtarır səni. Xəyalım dolanır göylərə qalxır. Göylərin qatında axtarır səni. Ey ulu öndər. Bu bir ayrılıqdır, sonu görünməz. Sirli dünyamızdır, yolu bilinməz. Ora gedən bir də geri dönməz. Tanrı dərgahında axtarır səni, ey ulu öndər. Xalqını çıxartdın ağ günə demək, bəhərin dadmağa qoymadı fələk. Dövlətə, xalqına ilhamdır gərək. Onun timsalında axtarır səni, ey ulu öndər. Haq açım, çalışım, ta sənə yetməm. Sənsiz bu həyatda mən bir yetiməm. Çətin ki, bir daha ürəkdən güləm, Həsən bu halına axtarır səni, ey ulu öndər. Çox sağ olun. Çox sağ olun, Gürzad. İndi isə söz verilir. Her 611 qrupunun tələbəsi Əmzəliyeva Nurtaca. Buyurun, Nurtaca. Salam, əziz müəllimlər və iştirakçıları. Vətən oğlu, vətən oğlu, ata oldun bizə sən. Ata kimi qayğımızı çəkirdin, şair kimi həssas idin sözə sən, danışıqda sözdən sözü çəkirdin. Ölkə olduq sən arzuna çatanda, bir əlin od, bir əlin su olurdu. Millət rahat xumarlanıb yatanda, yuxun bir an quş yuxusu olurdu. Yurdumuzda şan şöhrətli hər nə var, yatmadığın günlər, aylar, illərdir. Ziyarətə gəlir səni bu yollar. Göz yaşımız məzarında güllərdir. Sənin rəmzin Azərbaycan bayrağı. Baş qoymağa can verməyə hazırıq. Dan ulduzum, yurdumuzun mayakı. Şeir də bir təsəllidir, yazırıq. Adın sanın yenilməz bir ordudur. İndi odlar diyarının özü sən. Azərbaycan heydərlərin yurdudur. Gələcəyə baxanların gözü sən. Çox sağ olun. Çox sağ olun, Nurtaz. İndi isə söz verilir RT 110B qrupunun tələbəsi Mehdizadə Aytaca. Buyurun Aytac. Ulu öndər Heydər Əliyev, sönməz, əbədidir Heydər Əliyev. Mələklər qoynunda imdada çatan, xalqın nicat yolun xalqı anladan. Müqəddəs bu yolda təkci can atan, ilahi qüvvədir Heydər Əliyev. Qılınc gənimi gəmin gülü. Haqqın dərgahında uludur ulu, sevdiyi vətəndir bir Allah yolu. Sönməz, əbədidir Heydər Əliyev.
vətən xalq yolunda canından keçən, həyatda mənalı bir ömür sürən, hər bir addımında uzağı görən, gözüdür xalqının Heydər Əliyev. Millətin adını yüksəkdə tutan, imzasın əbəd... Çox sağ ol Aytaz. İndi isə PR 610 qrupunun tələbəsi Ağayeva Seyranə Müslüm Maqamayevin Azərbaycan mahnısını ifadə edəcək. Buyurun. Seyranə. İndi isə söz verilir Şahmurad müəllimə. Bir daha başda Səhədə məlumat olmaqla mən təşəkkür edirəm bizim bu fidan balalarımıza. Bunların bax bu gözəl bizim balalar çox sağ olsun Oktay müəllim bunları kəşf eləyib. Bu hər iki bizim bu fidan balalar və başqaları da var. Bütün bizim tədbirlərdə könüllü canla, bizim ruhla, bizim insanda ruh yüksəkliyi olanda, ağız birliyi olanda, oğuz birliyi olanda, bax belə olur. Bizim kollecdə, çox sağ olsunlar ki, bax bu, həqiqətən də vətənpərvərlik mövzusu. Bax sağ olsun Bəxtiyar müəllim bu sahədə, özü neçə dəfə də Oktay müəllim də şahidi çağırır deyil. Bizim kollecdə yüksək səviyyədə. Belə müharibə vaxtıdır, vətən müharibəsində də olsun. Elə biz, hər bir rəhbərimiz elə müharibəyə gedirsə, deməli bu tələbələrə gəlib vətənini sevir, heç bunu yaşa da düşmür. Elə də o biri rəhbər. Oktay müəllim, mən bir daha sizə də təşəkkür edirəm. Bax, belə bizim tələbələri kəşf edirsən. Çox sağ olun, minnətdaram sizə. Təşəkkür edirəm. Sağ olun, Şahmurad müəllim. Sağ olun, iştirak edənlər.